Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov 12-ci mikrorayonda şəhid ailələr və Qarabağ müharibəsi əlillərinin yaşadığı binanın sakinləri ilə görüşüb, onların qayğıları ilə maraqlanıb. Şəhər rəhbəri bildirib ki, regionların sosial-iqtisadi inkişafına böyük diqqət yetirən dövlət başçısının hər tərəfli qayğısı sayəsində son illərdə şəhərdə əsaslı və kompleks yenidən qurma işləri görülüb. Bu illərdə regionların sosial-iqtisadi inkişafına dair dövlət proqramlarının uğurla icrası nəticəsində ölkənin makroiqtisadi göstəricilərində şəhərin xüsusi çəkisi yüksəlib, istehsal və emal müəssisələrinin fəaliyyətinin bərpası və genişləndirilməsi, iqtisadi və sosial mədəni infrastruktur obyektlərinin yenidən qurulması istiqamətində uğurlu nəticələr qazanılıb. Şəhər rəhbəri qeyd edib ki, bir neçə il öncə şəhər sakinlərini narahat edən problemlərin böyük əksəriyyəti öz həllini tapıb. Mövcud problemlərin həlli istiqamətində tədbirlər planına uyğun olaraq addımlar atılır. Çıxış edən şəhər sakinləri Sumqayıtda həyata keçirilən abadlıq quruculuq və yenidən qurma işlərindən razılığını ifadə ediblər. Bütün bunlara görə ölkə başçısına minnətdarlıqlarını bildiriblər. Daha sonra sakinlər onların narahat edən problemləri səsləndiriblər. Sakinlərin təklif, müraciət və şikayətləri dinlənilib. Qaldırılan məsələlər yerindəcə həll olunub. Müvafiq qurumların rəhbərlərinə tapşırıqlar verilib. Sumqayıt şəhər icra hakimiyyətinin başçısı hörmətli Zakir müəllim məhəlləmizə gəldi, bizlə görüşdü. Bütün problemlərimizi dinlədi və onların həll olunması üçün lazım orqanlara tapşırıqlarını verdi. Dövlətimizin rəhbəri cənab prezidentimizə də bizə göstərdiyi diqqət qayğıya görə təşəkkür edirik. Dövlətimizi də, millətimizi də, prezidentimizi də daim dəstəkləyirik. Sağ olsun Zakir müəllim gəldi, işimizi həll elədi. Çox sağ olsun, var olsun. Sağ olsun bizim prezidentimiz də bizə ev verib. Allah köməkləri olsun. Problemlərimizi dedi, o da öz tapşırıqlarını verir. Yəni buradakı bu qazilərində, Qarabağlılarında, şəhidlərində bu binada problemləri olmasın. Çox sağ olun, sağ olsun. Bütün problemləri demək olar ki, həll elədi. Daha sonra şəhər rəhbəri binanın lift sisteminə baxıb, məlumat verilib ki, lift mərkəzi idarə sisteminə qoşulub. Zakir Fərəcov qazanxanaya da baxış keçirib, sonda şəhər rəhbəri aidiyyatı qurumlara tapşırıqlar verib.